Çok güzel. Balıza heyderimizin de bayramını tebrik edeyim. Hamımıza firavallık, hoş gün, hoş an. Sağ olun, bayramınız bir daha mübarek. Sağ olun, görüşene göre. Ay kese ne olur, ne sinyal kaçmış sana, ne haber diyeyim? Ay kese, tabi ne toy! Toy ne armat deli, zarafat deliydim! Ne zarafat? Bu kesenin adam armat gelen! Ay kese, küstü ne senden? Yaş, yaş, yaş! Kesen, çocuğa bura gel, eşine Nevruz bayramında küsenler barışar. Düzdü, ama ben sana söz veririm ki, bu bayramda sana kesel bir kız alacağım, özgü okşar. Bir toyelim, bir toyelim. Hoşuna geldin. Ne olacağım? Zarafat delerdim. Ay kese! Ya bayram nasibetiyle halkımızı tebrik edeyim. Evet. Nevruz, Nevruz baharı, ay baharı. Güller güller nübari, ay nübari. Bahçamızda gül olsun, ada gül olsun. Gül olsun, bülbül olsun, ada gül olsun. Yar olmasın. Ney ney, ay keçer. Bahar olsun. Elimiz, obamız, halkımız, devletimiz. Prezidentimiz ise adaydı, var olsun! Selam prezident, bayramınız mübarek, kendisinden görüşer, yumurta dövüştürer. Ancak istedim ki bu keçeden size bir şikayet edeyim. Evin burada bir arvat yoktur. Gidip dünya seyahatine, 2 yıldır ki özlü arvat aktarır. Tapa bilmiş ki tapa bilmiyor, ben de tek kalmışım. Ancak sizin sayenizde elimiz başımız düzeli var, selam prezident. O günde gelip sizin sayenizde o hündür binam var ya otel, onun 6. mertebesinden özünü atıp öldürmek istiyor. Derdin ne canım prezidentim, ben demek istemiyorum. Değil mi canım prezidentim üstünde, derdin nedir? Canım prezidentim, bak bu köseçi var, ilde bir tane arvadamı boşuyor. Ezem eliyor, baklığım tur. He, baklığım tur. Ama ben yazdım, bu bak keçerine göre hiçbir kız benimle razılaşmıyor. Canım prezidentim, değilim ki. O arvatların bir tanesini yakıştırır. Verim sana, sen de subaylığını taşıyordun. Yaşa, ay kese, ayırdı, ayırdı. Ben özüme yaraşan kız aktarmak istedim. He, özüm kimi, kese yaşa, olur. Sen evlenme söhbetini başladınsa, akşama kimi söhbet tutamıyordun. İndi ise ben size takdim edeyim yumurtanı. Gel, gel kese, ya. Sen her yılda bir tane kokkabazlık eysen. Bu defa yumurtanı ben özüm paylayacağım. He. Yaşa, ya. Yaşa, yaşa. Deve yumurtası diyor. Belli, belli. O da yumurtanın içine. Aha. Buyurun, Cenab-ı Prezident. Bu da Nevban Hanım'ın. Ondan ben de sana takdim edeyim bu yumurtanı. Aha, güzel. Şimdi göreceğiz. Çok değilsen ben hokkabazlık edeyim ha. Bak, yaxşı. Ya Allah. Gel, gelin buraya. Yaxşı, dur. Gel. Bak, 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 bak. Cenab-ı Prezident, birinci bizden başlayalım. Ben görek ne olur da. Ha. Evet. Her şeyçi kimi. Her şeyçi kimi. Şimdi, ya Allah. Yine, bak, bak da açılmıyor lan, Cenab-ı Prezident. Bir daha bayramınız mübarek. Sağ ol, bayramınız mübarek. Hoş geldin. 2 yıldır devreye beni açık Türkiye'de. Kız aklımı açmıştır, ona şeyler. Allah korusa her bir yer kalacak Cenab-ı Prezident. Sağ ol, Allah razı olsun, bayramınız mübarek. Bu bayram öz özlüyündə Azərbaycanın bütün milli adət ənənələrini özündə birləşdirir. Amma daha çox yadda qalan prezidentin kösa və keçəllə yumurta döyüşdürməsi oldu. Bir tərəfdən bu adi bir ənənədir, digər tərəfdən etiraf etmək lazımdır ki, prezidentlə üz-üzə dayanıb yumurta döyüşdürmək, üstəlik onunla zarafat etmək hər kəsə nəsib olmur, olsa da bu elə də asan iş deyil. Bunun sirrini Ceyhun Səfərov kösanın özündən öyrənməyə çalışıb. Nevruzun özelliklerden geniş danışmaq fikrində deyilik. Söhbətimiz bayramın atributu olan kösa barəsində olacaq. Bu elə belə kösa deyil. 80-ci illərdən İrs qədim çalğı aletləri ansamblında bas tar ifası kimi çalışan, qafar gözlənilmədən kösa rolunu oynamalı olur. O yeganə kösadır ki, 10 il dalbadal dövlət başçılarıyla yumurta döyüşdürüb. Nevruz bayramların birində 93-cü illərdir, səhv eləmirəmsə, haradasa elə idi. Deməli, getmişik, tədbir başlayıb, kösanın paltarları orada da kösa yoxdur. Dedim Sidqi müəllim, mən ifa eləyə bilərəm kösa.
doğuldum. Üfe ilerledim, 200 seans aldı sağa. Çıkış ilerinden sonra beğenildim. Tamuşatçılar tarafından. Resit Gümer'in dedi ki, yakışıklar seninle Kösaloğlu'nun her tedbirlerinde Novuz Bayramı'nda oynayasın. Beləliklə Qafar Kösü olur, hər bayramda özünə münasib keçəl tapa bilmədiyi üçün keçəllərini də tez-tez dəyişir. Bununla yanaşı o, xalq ədəbiyyatından Kösanın spesifik xüsusiyyətlərini dərindən öyrənməyə çalışır. Qafar hesab edir ki, məhz bunları bilməklə özünü xalqa sevdirə bilər. 1996-cı ilin Noruz şənliyi. Bayram tədbirində əvvəlcədən planlaşdırılmayan bir məqam yaranır. Kösə gözlənilmədən Prezident Heydər Əliyevə yaxınlaşır. Kösanın bir dənə xitabə müraciəti ilə cənab Prezident Kösə istəyirsindən bizim meydan oyunlarımızdan biri olan yumurta döyüşme oyununda iştirak edersiniz. Özünü sındırmadı, plansız bir şeydi, gözlenmez bir an idi. Ben hiç gözlemirdim ki, ben bir sözümle prezident bana yakınlaşır. Hatırımda da geldi, demeli, istediler beni oradan ləğvelesinler, yani götürsünler sahneden ki, sen niye prezidentin ne oldu? Verməməliydi yumurta. Onların da işi oldu ki, yani yoxlanılmalıydı bunlar. Əvvəlcədən yumurta dönməyən təxribat xarakterli hərəkətlər də ola bilərdi. Gördü ki, elə adam deyiləm. Yani o kəsə, o kəsələrdən deyil. Çox bir həvəslə yumurtanı məndən aldı və işarə verdi ki, kəsən əskiniz olmasın. Həmin gündən bu adət ənənənin təməli qoyulur. Qafar Noruzlu hər il prezidentlə yumurta döyüşdürür. Hətta mənə irad tuturdular, tekst verirlər mənə ki, bax da bu adət ənənə halına keçirilib, yəni bu ənənə halına keçirilibsə, deməli, ola bilərsən, səhv bir dramatik səhv buraxa bilərsən. Mən hamısını başa salmaq istəyirəm, bu yazışma oyunu deyil, kansilara döyü ki, burada dramatik sözdür olur. Ki olsa, dağda, daşda keçirilən, bu lori bir şeydir, xalqın içindən çıxan bir zatdır. Bu hər, bəli deməz, hər də deyə bilər, ho da deyə bilər. O iki dəqiqəni elə bil ki, o sevinci, rəhmətliyi bir anlıq o naqruskadan, o ağırlıqdan azad edirdi. O iki dəqiqə, yarım, üç dəqiqə məsafəsində bizlə oynadığı anlar sanki həyatın gerçəkliyinə, faktorumuza qayıdır. Sanki bir siyasətçi deyildi, bir oyunçuydu, meydan oyunçu. Maraqlıdır, artıq bu Kösanın məşhurlaşdığını görənlər, onun dövlət başçısı yanındakı nüfuzuna həsəd aparan bəzi məmurlar, qarşılaşmadan əvvəl ona özlərinin gətirdikləri yumurtanı prezidentə verməyi məsləhət görür. Kösə isə belə təkliflərə məhəl qoymur, yalnız öz xurcunundakı yumurtanı prezidentə uzadır. Hər il mən yumurtanı təqdim edirdim, götürdüm, sındırmışsınız elimizin adətinə görə, yumurta sizə çatır. Və o yumurtanı mənə axırıncı ildən bir il öncə verdi mənə ki, bax bunu da verirəm sənə mən udduğum yumurta dərt olur. Sən bununla toqquşdurasan, keçərlə bəziləri ilə onların yumurtasını odasan, mənim günahım yoxdur ki, kişinin bəxti siyasi oyunda da kəsir, meydan oyunda da kəsir. Doğrudan da bunların hamısı bir təzadırdır. Bugün də ənənə davam edir. Bayram şənlikləri təmtəraqlı şəkildə keçirilir. Kösə yenə həmin kösədir və prezident ondan əvvəl qoyulan adətə hörmətlə yanaşır və kösə ilə yumurta döyüşdürür. İlham Əliyev öz zarafatından da qalmır. Mən yumurta döyüşdürüm. Quş qripindən qorxmursunuz. Yox, yox. Mən arxayınam. Cənab prezident, seçin yumurta. Bununla, olar bununla. Bununla, seçin. Ver baxalım, siz də seçin, olar. Siz də seçin. Aha, indi mən də. Bu keçəni gəl dilini kəsən, cənab prezident. Ara keçən, birini sən. Şirin bəxti siyasi oyunda da kəsir, meydan oyunda da. İndi görəcək, özün yalan ölürsən. Hə, bax, deyir ki, ay Allah, bu il udardın mənim, bunu canım tutarardın ki, sən ölürsən. Ya Allah. Ay, gördünüz siz de. İndi siz toqquşdurun, siz toqquşdurun. Hə. Aaa, unutdun. Gördün, cənab prezident, düzünü deyin, məni çox istəyirsiniz, yoxsa keçər. Səni, əlbəttə. Mən, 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 Qafar Noruzlunun evində də onun sənətinə hörmətlə yanaşdır. Hətta o dərəcədə hörmət olunur ki, bəzən səhnələri məşq edən Qafar həyat yoldaşı ilə də zarafata keçir. Bu dəfə bu zarafata bizi də qatdılar. Saxtın pulu leylədin, bəs pul pulu qeylədin, pulu verdim, mağlı mağlı.